Salam, hər vaxtın xeyir olsun hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalanda, Xırdalanın tam mərkəzində, Köhnə Bazarın yanında Fresco Market, Grand Marketinin binasında yeni tikili 15 mərtəbəli binanın 5-ci mərtəbəsində bir otaqdan iki otağa düzəlmə şəxsi istifadə üçün təmir edilmiş belə bir mənzil təqdim edirik. Xırdalanın tam mərkəzində yerləşir. Bina tam yaşayışlı bir binadır. Qaz, su, işıq daimidir. 24 saat mühafizə xidməti. Yeraltı qarajı mövcuddur. Məktəbə, bağçaya, bazara yaxındır. Xırdalanın tam mərkəzi və ən çox müştərilərimizin axtardığı bir binadır. Fresco Market'in binasında belə bir mənzil təqdim edirik. Bura mənzilimizin giriş hissəsidir. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Bütün aksesuarlar quraşdırılıb hazır vəziyyətdədir. Burada mənzilimizin zalı yerləşir, belə bir geniş zalı var, qonaq otağı var. İstilik sistemi kombidir, sənət kupçadır. Mənzil şəxsi istifadə üçün təmir olunub. Mənzil həm əşyalı, həm də əşyası satılır. Mən qiyməti deyəcəm videonun daxilində. Kombi xəttidir, kombi radiatora quraşdırılıb. Bura mənzilimizin qonaq otağıdır. Mətbəx burada yığılıb, yəni girən kimi girişdə mətbəxtdir. Aspiratordur. Quraşdırılıb. Hazırdır. Çox səliqəli bir mənzildir. Çox gözəl bir yerdə yerləşir. Burada isə mənzilimizin yataq otağı yerləşir. Belə bir yataq otağı var. Baxışı, çox gözəl bir baxışı var. Prospektə baxır. Burada isə mənzilimizin balkonu yerləşir. Belə bir balkonu var. Kombisidir, kondisionerdir. Xırdalanın tam mərkəzində yerləşir. Köhnə bazarın yanında. Köhnə bazarın yanında. Şəxsi istifadə üçün təmir edilib. Demək belə, mənzilimizin əşyalı qiyməti tam dolu qiyməti, son bir qiymət deyəcəm mən. Əşyalı tam qiyməti, yəni qiyməti heç bir şey əldə edilmir. 66 min manatdır. Bütün əşyalar mənzildə qalır. Boş şəkildə isə qiyməti 62 min manatdır. Kirayə verilmək üçün çox əlverişli bir variantdır. Burada baxın, su filtrindən belə var. Su təmizləyici filtrindən belə var. Şəxsi istifadə üçün təmir edilmiş mənzildir. Təkrar edirəm, mənzilimizin əşyalı qiyməti 66 min manat. Boş qiyməti, yəni mətbəx mebeli və kombi qalır 62 min manatdır. Daha ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz. Sizin də satışa çıxmış mülkünüz varsa, bizə müraciət eləyə bilərsiniz. Hər qiymətə mənzillər təklif eləyə bilərik. Bugünə bu qədər. Sağ olun.